Azad deyir ki, bu ev saz evdir. Əziz izləyicilərimiz, həqiqətən çox gözəl evdir. Keyfiyyətli evdir. Evimizin kəməri, bünövrəsi betonlandı. Qoşa daşlandı. Necə lazım? Çox səliqəli inşa olunan evdir. Əsas məsələ səliqə. Yerləşmə yerində də söhbət yoxdur. Maşdağa Zabrat yolu, notariusun arxası. Əsas yoldan 500 metr, 400 metr məsafədə məhəllənin eniliyini göstər. Gəldin 3 dənə maşın yanbayan rahat keçir bax burdan. 3 dənə maşın. 2 dənə yox, 3 dənə. Ay sağ ol. Yəni ki, həqiqətən bu evin sənədinə, yerləşmə yerinə söhbət yoxdur. Çox gözəl keyfiyyətli evdir. Qiymətimiz də münasibdir. Real alıcıya hələ My House izləyicilərini gözəl endirimimiz olsaydı, dəhlizimizdir. Burada qalıb əziz izləyicilərimiz nə? Laminatımız bu çornupoldur. Laminat qapılar qoyulur, təhvil verilir. 3 gün, 4 gün işi qalıb bu evin. Aboylarımız vurulub. Mətbəx idi. Buradakı bizim qonaq otağımızdır. Özdəki geniş üç otaqdır da, görürsüz. Çox zövqlə də inşa olunub. Aboylarımız da dekorativ vurulub. Çox gözəl görsənir. Pəncərələrin də qabağı hamısı işıqlıdır, divara söykənməyib. Buradakı hamam otağımızdır qardaşım, isti döşəmə ilə. Start qiymətimiz neçəyə? 80 min manat, 80 min manatdan real alıcı endirimimiz də olacaq. Paket kupça, evin də torpağın da kupçası var. Tələsin almalı, səhifədə nömrəmiz qeyd olunub. Əlaqə saxlayın, götürək göstərək. Sağ olun, bu günə bu qədər.